Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı astı və xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Ermənistandan növbəti təxribatlar. Laçında mövqələrimiz atəşə tutuldu. Füzuli istiqamətində səngər qazmaq cəhdinin qarşısı alındı. Rusiya Qızıl Xaç Cəmiyyətinin Qarabağda yaşayan erməni sakinlər üçün göndərdiyi yardımın çatdırılması gecikir. Son məlumatlar ASTV xəbərdə. Azərbaycanın Qarabağ bölgəsindəki qondarma seçki regionda sülh və sabitlik səylərinə zərbədir. Daha bir neçə ölkə və beynəlxalq təşkilat bəyanat yaydı. Kiyev növbəti dəfə kütləvi dron hücumuna məruz qaldı. 33 şahid dronundan 26-sının qarşısı alındı. Bakıda çox mərtəbəli binada yanğın oldu. İndi isə də ətrafa. Ermənistan Silahlı Qüvvələri növbəti dəfə təxribat törədiblər. Ötən gün saat 23:40 radələrində Qarakilisə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan bir neçə dəfə atəşə tutulub. Azərbaycan ordusunun bölmələri adekvat cavab tədbirləri görüb. Bugün saat 09:45 radələrində isə Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Füzuli rayonu istiqamətində yerləşən mövqələri qarşısında yeni səngərlər qazmağa cəhd göstəriblər. Ordumuzun bölmələri tərəfindən görülən tədbirlər nəticəsində aparılan işlər dayandırılıb. Rusiya Qızıl Xaç Cəmiyyəti Qarabağda yaşayan erməni sakinlər üçün göndərdiyi humanitar yardımın çatdırılması gecikir. İndi biz Bərdə Ağdam yolunda olan əməkdaşımız Elnur Tofiq ilə yenidən bağlantı yaradacağıq. Elnur, salam. Səbəbləri sizdən eşidək. Buyurun, efirdəsiniz. Salam Cavid, bir daha vaxtınız xeyir. Bəli, geridə qalan xüsusi buraxılışımızda qeyd etdiyimiz kimi məhz Rusiya Qızıl Xaç Cəmiyyətinin Azərbaycanın Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli vətəndaşlar üçün aparmaq istədiyi bir avtomobildən ibarət ərzaq və qeyri-ərzaq yükləri hələ də Bərdə rayonunun mərkəzində dayanıb və geridə qalan xəbər saatımızda qeyd etdiyimiz kimi yüklər saat 10 radələrində təqribən təyinat nöqtəsində olmalı idi, amma artıq saat 12-ni keçir, hələ də yük avtomobili elə Bərdə şəhərinin mərkəzi küçələrindən birində qalıbdır. Bunun gedə bilməməsinin səbəbi isə Beynəlxalq Qızıl Xaç Komitəsinin məhz Rusiya nümayəndəliyinə etdiyi təzyiqdir. Bəli, məhz Beynəlxalq Qızıl Xaç Komitəsi bu avtomobilin erməni əsilli vətəndaşlara Ağdam-Xankəndi yolu ilə çatdırılmasına qarşı çıxır. Əslində, humanitar bir təşkilatın bu məsələni siyasiləşdirməsi, məhz siyasi fəaliyyətlə məşğul olması qəbul edilməzdir. Biz dəfələrlə məhz Beynəlxalq Qızıl Xaç Komitəsinin təxribatlarının da şahidi olmuşuq. Elə Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsində məhz onlara aid dırnaqarası humanitar yükləri daşıyan avtomobillərin içərisindən qanunsuz yüklərin daşınmasının da şahidi olmuşuq. Artıq belə demək mümkündürsə, Beynəlxalq Qızıl Xaç Komitəsi qərb yönümlü qüvvələrin bir siyasi ofisinə çevrilib və təxribatlarla məşğuldur. Çünki əgər Azərbaycanın Qarabağ iqtisadi zonasında bir dırnaqarası humanitar böhran yaranırsa, ora mütləq şəkildə yüklər çatdırılmalıdır və bu yüklərin Azərbaycan tərəfi dəfələrlə, təkidlə bəyan edib ki, yüklər yalnız Ağdam-Xankəndi yolu ilə çatdırıla bilər. Bunun qarşısını almaq məhz siyasi manipulyasiyadır, təxribatdır və Azərbaycan tərəfi bunu bu cür qiymətləndirir. Çünki bax, bu gördüyünüz avtomobil bayaq qeyd etdiyim kimi saat 10-da təyinat nöqtəsində olmalı idi. Lakin avtomobil hələ də Bərdədə dayanıb. Bir daha təkrarən deyirəm, bu avtomobilin hərəkətsiz qalmasını məhz erməni əsilli vətəndaşlara yüklərin çatdırılmasına qarşı çıxan Beynəlxalq Qızıl Xaç Komitəsidir və çox güclü şəkildə təsir göstərir, təzyiq edir Rusiya nümayəndəliyinə ki, yüklər Azərbaycanın Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli vətəndaşlara Ağdam-Xankəndi yolu ilə daşına bilməz. Hələ ki, biz də buradayıq, hadisələrin inkişafını elə hadisə yerindən izləyirik, çalışırıq ki, bütün xəbər saatlarında canlı bağlantılarımızla sizin qarşınıza çıxaq və bir onu demək istəyirik ki, bununla paralel olaraq həm də artıq 13 gündür ki, Ağdam-Xankəndi yolunda
Qızıl Aypara Cəmiyyətinə, Azərbaycan Qızıl Aypara Cəmiyyətinə ait 2 avtomobil, ümumilikdə 40 ton yük daşıyan 2 avtomobil də dayanıb və onların da keçidinin qarşısı alınıb. Ərazilərimizdə olan separatçı xunta rejimin törtöküntüləri tərəfindən elə onları dəstəkləyən də artıq kimdir? Məlum şəkildə görünür. Məhz Beynəlxalq Qızıl Xaç Komitəsinin bugünkü addımı təxribatdan xəbər verir. Biz də televiziya olaraq hadisələrin inkişafını Cavid. Elə bax burdan Rusiya ait avtomobildən, Rusiya Qızıl Xaç Komitəsinə ait avtomobilin yanından izləyirik. Burada nələr dəyişəcək, çalışacağıq ki, qarşıdakı xəbər saatlarında da əlavə məlumatlarla qarşınıza çıxaq. Cavid, hələ ki mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Çox sağ olun, Nur, ətraflı məlumata görə təşəkkürlər. Rusiya Qızıl Xaç Komitəsinin ərzaq yükünün Xankəndinə hərəkət etməsi ayrıca bir razılaşmadır. Beynəlxalq Qızıl Xaç Komitəsinin daşımaları üçün Ağdam Xankəndi və Laçın Xankəndi yollarının eyni vaxtda açılması təklifi ilə qarışdırılmamalıdır. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev sosial şəbəkədə belə yazıb. Qeyd eləyib ki, Azərbaycan sentyabrın 1-də Ağdam Xankəndi və Laçın Xankəndi yollarının eyni vaxtda açılması təmin edilməsinə xoşniyyətli jest kimi razılığını bildirib. Lakin qanunsuz rejim bundan imtina edib. Bununla belə, Laçın sərhəd buraxılış məntəqəsində Azərbaycanın gömrük və sərhəd nəzarəti rejiminə əməl edilməlidir. Yalan və uydurma seçkilər. Bunu ciddi uğursuzluq adlandırmaq istəyərdim. Qanunsuz marionet rejimi ləğv olunmalı və tərk silah edilməlidir. Bu Qarabağın erməni və azərbaycanlı sakinlərinin yaşaya və birgə mövcud ola biləcəyi davamlı sülhü təmin etməyin yeganə yoldu deyə Hikmət Hacıyev bildirib. İslam Əməkdaşlıq Təşkilatı Rusiya Sülh Məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki separatçıların keçirdiyi qondarma seçkiləri tanımadığını bəyan edib və dünya ictimaiyyətini Ermənistanın destruktiv addımlar atmasının qarşısını almaq üçün effektiv tədbirlər görməyə çağırıb. Qurumun bəyanatında bildirilir ki, qondarma seçkilər bölgədə beynəlxalq hüquqa zid olan mövcud vəziyyəti birtərəfli qaydada legitimləşdirmək cəhdlərinin yeni təzahürüdür. Türk Dövlətləri Parlament Assambleyasının katibliyi Azərbaycanın Qarabağ bölgəsindəki qanunsuz rejimin təşkil etdiyi qondarma prezident seçkilərini qətiyyətlə pisləyib. Bəyanatda bildirilib ki, bu təxribat xarakterli addım beynəlxalq hüququn norma və prinsiplərinin, habelə Azərbaycan Konstitusiyasının və qanunvericiliyinin kobud şəkildə pozulmasıdır. Eyni zamanda regionda sülh və sabitlik, Qarabağ bölgəsinin erməni əsilli sakinlərinin reinteqrasiyası səylərinə zərbədir. Pakistanın Xarici İşlər Nazirliyi də Azərbaycanın Qarabağ bölgəsindəki dırnaqarası seçkiləri pisləyib. Bildirilib ki, Pakistan Qarabağı Azərbaycanın suveren ərazisi hesab eləyir və qeyri-qanuni qurulmuş rejimin qondarma seçkilər keçirmək cəhdi hüquqi və mənəvi cəhətdən pislənilir. Belə cəhd həm də Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin və mövcud beynəlxalq hüququn prinsiplərinin kobud şəkildə pozulmasıdır deyə məlumatda qeyd olunur. 44 günlük vətən müharibəsi aparıb Qarabağı işğaldan azad eləmək, zəfər yolu salmaq, tarixi təhlükəsizlik təminatı olaraq mühüm hərbi strateji yüksəkliklərdə dayanmaq. Bütün bunlar həm iqtisadi gücü artırmaq, həm də iradəli siyasi liderli dövlət olmaq göstəricisidir. Eyni zamanda lideri və ordusu ilə çiyin-çiyinə gedə biləcək xalqın olması vətəndaşın yetişməsidir. Azərbaycan məhz bunu qazandı, güclü, xarakterli vətəndaş yetişdirməyi. Azərbaycanın gələcək uğurlarının təməlidir 44 günlük vətən müharibəsi. Bir xalqın milli kimliyinin özünə qayıtması və birlik nümunəsidir. Bugün qanayan yaraların məlhəmi Qarabağın bugün yenidən dirçəlişidir. Azərbaycanın mümkün olmayanı həyata keçirən müzəffər ordusunun göstərdiyi bu tarixi xidmət heç zaman yaddaşlardan silinməz. Bir millətin sağlam geni olarsa, o xalqdır deyirlər. Azərbaycan məhz həmin xalqdır. Vətən sevgisi, ailə dəyərləri, milli kimliyi ali tutan insanlardan ibarət xalq. Elə buna görə də yüzlərlə şəhid ata-anası qanın vətənə halaldır dedi. Fəxr edirəm ki, döyüşü torpaqlarımızın Qarabağı azad eləyib, şəhidlərimizin
qanun alıblar. Mən fəxr edirəm ki, belə oğul böyütmüşəm. Onlar yaddaşlara həm də belə keçirdilər. Vətən haqda ən gözəl təsniflərin ifaçıları kimi. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Müharibə qorxu, xof yaradır bəzən. Görəsən, 44 günlük vətən müharibəsi zəfərindən sonra nə düşünür Azərbaycan insanı? Vətən gözdür, biz kirpiyik, gözümüzün keşiyini çəkirik. Hər bir kəs öz vətənin keşiyində durmalıdır, ona xidmət göstərməlidir. Və vətən darda olsa nəyin ki, mən Azərbaycanın bütün gəncləri, mən ona inanıram və həqiqətən də şahidi də oluram ki, hər bir gəncimiz məncə silaha qurşanar ən azından və vətənimi qorumağa çalışar. Lazım gələrsə, mən də bugün istənilən bir anda vətən çağırışına getməyə hazıram. Bu sevginin ünvanı vətən, adı vətənpərvərlikdir. Azərbaycan dövləti və xalqı üçün isə bu ən böyük milli mənəvi sərvətdir. Odur ki, böyükdən kiçiyə, qadından uşağa hər kəs sidq ürəkdən, səndən ötürü can verməyə cümlə qadir istəyir. Səkinə Bababəyova, Kəmran İsayev, ASTV Xəbər. Hörmətli tamaşaçılar, buraxılışımızın əvvəlində qeyd etdiyimiz kimi, Rusiya Qızıl Xaç Komitəsinin göndərdiyi humanitar yardım müəyyən səbəblərdən gecikir. İndi isə əməkdaşımız Kamil Eldaroğlu ilə bağlantı yaradacağıq. O hazırda Ağdam-Xankəndi yolundadır. Kamil, salam, hazırda orada vəziyyət necədir? Sizdən eşidək, efirdəsiz. Salam Cavit, hər vaxtın xeyri olsun. Bəli, sənin də vurguladığın kimi hazırda ASTV Xəbər komandası olaraq biz Ağdam-Xankəndi yolundayıq və burada olmağımız da əbəs yerə deyil. Belə ki, bugün səhər saat 10 radələrində bizim olduğumuz bu nöqtəyə Rusiyanın Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli şəxslərə göndərdiyi yük avtomobili həmin bu ərazidən keçməklə Əsgərana, oradan isə Xankəndiyə getməlidir və ehtiyacları olan insanlara həmin onların gətirdiyi ərzaq və qeyri-ərzaq məhsulları paylanılmalıdır. Lakin artıq saat 1-ə işləyir və bu deməkdir ki, saat 10 tamamda bu ərazidə olacaq yük avtomobili hələ də gəlməyib. Təbii ki, bunun bəlli səbəbləri var. Səbəblər və ehtimallar var. Belə ki, az öncə birbaşa bağlantıda həmkarım Elnur Tofiq sizə Bərdədən mühüm məlumatları çatdırdı və bildirdi ki, həmin tır Rusiyanın göndərdiyi yük avtomobili Bərdə şəhərində gözləyir və ehtimallar var ki, məhz Rusiyanın Beynəlxalq Qızıl Xaç Cəmiyyətinin yükü bura gətirə bilməməsinin əsas səbəbi onlara qarşı Beynəlxalq Qızıl Xaç Komitəsi və Qərb tərəfindən olunan təzyiqlərdir. Belə ki, ruslara ehtimal olunur ki, təzyiqlər olunur ki, əgər siz bu yoldan istifadə edərək həmin yükü aparsanız, o ərəfədə onları Beynəlxalq Qızıl Xaç Komitəsindən çıxaracaqlar. Məhz bu səbəbdən hələlik yüklər Bərdə şəhərində gözləmədədir. Biz isə ASTV Xəbər komandası olaraq məhz Ağdam-Xankəndi yolunda gözləyirik. Yükün bu əraziyə gəlməyini və burdan həmin istiqamətə təyinat nöqtəsinə çatacağını ümid edirik və düşünürük ki, ümumilikdə əgər həqiqətən də Xankəndidə, eləcə də digər ərazilərdə humanitar bir aclıq və ya bir fəlakət varsa, o zaman bu yüklər niyə qəbul edilmir? Və bir məqama da burada diqqət çəkmək istəyərdim. Məndən arxada gördüyünüz kimi Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən iki yük avtomobili artıq 10 gündən çoxdur ki, bu ərazidə 2-40 ton yüklə gözləmə mövqeyindədir və həmin Qarabağda yaşayan separatçılar bu humanitar təşəbbüsü qəbul etmək istəmirlər. Təbii ki, burada məqsəd də fərqlidir. Belə ki, əgər həmin ərazilərdə aclıq varsa, o zaman bu yüklər eyni zamanda Rusiyanın göndərdiyi yüklər qəbul olunmalıdır. Amma belə nəzərə almaq olar və belə nəticə çıxarmaq olar ki, erməni tərəfi və xüsusilə də Qarabağda yaşayan separatçılar sadəcə olaraq humanitar tamaşa qruplar və bu tamaşada beynəlxalq qurumların diqqətini öz üzərlərinə cəlb eləməyə çalışırlar. Amma əbəs yerədir bütün bunlar. Çünki Azərbaycan tərəfi hər zaman vurgulub ki, biz ümumilikdə Qarabağda yaşayan erməni əsilli vətəndaşlarımızın hər birinə hər zaman diqqət və qayğı göstərməyə hazırıq və bunun üçün də əlimizdən gələn hər şeyi edirik və edəcəyik də. Çünki elə bu yüklərin də burada olmağından bəlli olur ki, Azərbaycan tərəfi iddialıdır və həqiqətən də orada hər hansısa bir humanitar fəlakət varsa mütləq şəkildə bu yüklərin o əraziyə çatdırılması təmin olunmalıdır. Hazırda gözləyirik, Rusiyanın da göndərdiyi bir yük avtomobili Bərdə şəhərində gözləyir və o hazırda saat 10 tamamda bu ərazidə olmalıdır və buradan keçməklə Əsgərana, daha sonra isə ümumilikdə üzü Xankəndiyə gedərək orada əgər ehtiyacı olan insanlar var isə onlara həmin qida və qeyri-qida məhsulları
paylanılmalıydı. Ama görünür, həm separatçılar, eyni zamanda Beynəlxalq Qızıl Xaç Komitəsinin üzvləri, həmçinin Qərbin Ermənistanda olan havadarları bu humanitar misiyanın qarşısını almaqda çox iddialıdırlar, çox maraqlıdırlar və bunun üçün də Rusiyaya, xüsusən də Rusiyanın Beynəlxalq Qızıl Xaç Cəmiyyətinə çox böyük təziklər göstərirlər. Hələlik proseslər bu fonda, bu məcarada inkişaf eləyir, davam eləyir. Biz isə ASTV Xəbər Komandası olaraq buradaq və prosesləri hər saat buraxılışlarımızda sizə təqdim etməyə çalışacaq. Digər bir məqama mən ümumiyyətlə diqqət çəkmək istərdim. Burada məsələ Beynəlxalq Qızıl Xaç Komitəsinin ümumilikdə post-münaqişə dönəmində onların kəşfiyyat məlumatlarını ermənilərə ötürməsi, eyni zamanda onların Laçın-Xankəndi yolundan keçəndə təxribat xarakterli hərəkətləri, təbii ki, bütün bunları biz daha yaxşı bilirik, onlar özləri də bilirlər, yenə də bütün bu çirkin misiyalarından əl çəkmək istəmirlər. Çünki əslində Beynəlxalq Qızıl Xaç Komitəsinin misiyası tam fərqlidir və o, əgər humanitar bir böhran varsa, bir fəlakət varsa, dünyanın istənilən bir nöqtəsində ora dərhal öz təşəbbüs qrupunu göndərməlidir və bu problemlərin aradan qaldırılmasına öz dəstəyini verməlidir. Amma biz bunun bugün tam əksini görürük və buradan da belə nəticəyə gəlmək olur ki, bugünləri Azərbaycanın Qarabağ regionunda yaşayan erməni əsilli vətəndaşların heç bir humanitar fəlakətlə üz-üzə deyillər və qurulan tamaşalar, qurulan ssenarilər və onun oyunçuları, aktorları hiss olunur ki, öz çirkin əməllərinə, niyyətlərinə çatmaq üçün hər cür vasitələrdən istifadə edirlər və bunun bariz nümunələrindən biri də bugün Rusiyanın göndərdiyi humanitar yükü qəbul etməmələri göstərir və ehtimallar da mən az öncə vurguladım və ehtimallar da var ki, həmin Rusiyanın Beynəlxalq Qızıl Xaç Cəmiyyətinə çox böyük təziklər var. Təbii, mənim bu saatda çatdıracağım xəbərlər hələlik bu qədər. İrəliyən növbəti xəbər buraxılışlarımızda da Ağdam-Xankəndi yolundan ən son məlumatları sizə təqdim etməyə çalışacağam. Buyurun, söz sizdədir. Çox sağ olun Kamil, ətraflı məlumata görə təşəkkürlər. Hörmətli tamaşaçılar, diqqətinizə çatdırım ki, Ağdam-Xankəndi yolundan bizə birbaşa bağlantıda son məlumatları çatdıran əməkdaşımız Kamil Eldaroğlu idi. Davam edirik. Ukraynanın paytaxtı Kiyev növbəti dəfə Rusiya ordusunun kütləvi dron hücumuna məruz qalıb. Hava hücumundan müdafiə sistemləri Kiyev regionu istiqamətində buraxılmış 33 şahid dronundan 26-sının qarşısını alıb. Vurulan pilotsuz uçuş aparatlarının hissələri paytaxtın bir neçə rayonuna düşüb. Avtomobillərə və evlərə ziyan dəyib. Xəsarət alanların olduğu bildirilir. Bakının Xətai rayonu Nəsrəddin Tusi küçəsində yerləşən çox mərtəbəli binada yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. 18 mərtəbəli yaşayış binasında baş verən yanğının genişlənmə riskinin yüksək olduğu müəyyən edilib. Yanğın qısa müddətdə söndürülüb. Mənzildə təhlükəli vəziyyətdə qalan bir nəfər şəxs xilas edilib. Son olaraq qaynar xəttimizi diqqətinizə çatdırmaq istərdim. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və irallarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hörmətli tamaşaçılar, ASTV Xəbərin saat 12 olan buraxılışını diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.